1994-cü il, sentyabrın 20-sində Bakıdakı Gülüstan sarayında öz müstəsna əhəmiyyətinə görə Əsrin müqaviləsi adını almış müqavilə bağlandı. Əsrin müqaviləsində 8 ölkədən 13 şirkət iştirak edirdi. Bu müqavilə sonradan 19 ölkəni təmsil edən 41 neft şirkəti ilə daha 26 sazişin imzalanmasına yol açdı. Əsrin müqaviləsinin imzalanmasından artıq 25 il keçir. Bu 25 ildə biz bir daha əmin olduq ki, Azərbaycan neft strategiyası düzgün qurulmuş strategiya oldu. Bu müqavilənin imzalanmasından, bu müqavilənin həyata keçməsindən həm Azərbaycan dövləti, həm Azərbaycan xalqı, həm Azərbaycan biznes qurumları çox faydalar əldə etdi. Qartal tikinti firması 19 ildir BP-nin birbaşa kontraktorudur. Firma bu şirkətin bir çox qurğularının tikilməsində böyük rol oynayıb. Qartal tikinti firması da Sumqayıt şəhərindən BP şirkətinin kontraktoru olaraq artıq 19 ildir ki, BP-nin müxtəlif obyektlərində həm Gürcüstanda, həm Türkiyədə, həm Azərbaycanda, həm Xəzər dənizində telekommunikasiya obyektlərinin tikintisi və xidməti işlərini yerinə yetirir. Və biz söyləyəm ki, biz BP şirkəti ilə işləyərək böyük bir inkişafa nail olduq. Yəni, mikro şirkətdən böyük şirkətə çevrildik. Artıq biz qlobal layihələri yerinə yetirə bilirik. Əvvəllər bu cür layihələri xarici şirkətlər yerinə yetirilir. Ancaq indi Azərbaycan şirkətləri bu cür layihələrdə iştirak edir və uğurlar qazanır. Qartal tikinti firması Sokarla da ciddi əməkdaşlıq edir. Qartal tikinti firması Sokarla da ciddi iş birliyindədir. Həm Azneftlə, Ümit Babək Operation Company ilə və deyək Sokar Polimer, eləcə də Azərkim və digər qurumlarda da biz işlər görürük. Əsasən də hündürlükdə yerinə yetirilən işlərin, hündür qüllələrin, tüstü borularının və digər deyək karkas qüllələrinin və qurğularının təmiri və rekonstruksiyası ilə məşğul oluruq. Və təbii ki, Sokarın da inkişafında, Sokarın da deyək ki, yüksək keyfiyyətlə məhsul istehsal etməkdə, yüksək keyfiyyətli deyək ki, xidmət işlərini yerinə yetirməkdə bu sazişin, bu əsrin müqaviləsinin böyük rolu oldu. Ötən illərin təcrübəsi göstərir ki, zaman ötdükcə Azərbaycan planetin ən perspektivli ölkələrindən birinə, Əsr müqaviləsi isə tədricən 1000 illik müqaviləsinə çevrilməkdədir. Düşünürəm ki, bu BP ilə müqavilənin yeni 2050-ci ilə kimi uzadılması da bu yeni dönəmdə bu uğurlu fəaliyyətin davamı kimi olacaq və bu layihədən həm biznes sektoru, həm Azərbaycan dövləti, həm də Sumqayıt sakinləri fayda əldə edə biləcəklər. Elvin Qudrətov, Şəmsistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.